Allah onları da bizim Azərbaycan ordusundan əsk eləməsin, bizim Azərbaycan xalqının yanından əsk eləməsin hüquqi təyinatlarımızı. Yəni sözün, yəni sözlə onları tərəfləmək olmaz, çatmaz söz. Yani həqiqətən də, yani elə bir onları xüsusi analar doğurur. Adicə məsələn biz mühasirədə olanda bizə komanda rabitədən dedilər ki, biz xüsusi təyinatlar gəldi, elə bir bizə doping vurdular. Xüsusi təyinatlar gəldi, elə bir bizə doping vurdular. Yani bəlkə də heç gəlmir ha. Prosto adını eşidirik rabitədə. Əsgər qarışıq zabit üçün belə ürəklənir də xüsusi təyinatlar gəlir. Elə bir ki, yani atom silahı gəlir. Yani burada bir dəqiqə yerin göyün üstünü altına çevirəcəklər. Yani erməni yoxa çıxar.